Günleri ben Lençelan'ın en leziz yemeklerinden biri Levent Gündüz'e hazır ediyorum. Soğanı ve taştan ezilir. Soğanda olan acılık süzülmelidir. Buzu sıkılır. Kozda, ozura, taşta döyülür. Karıştırılır soğanla. Buna alava olunur palçık turşusu. Tuz, kara istiyot. Düzeleri biz düzlü biskot diye sonra da palçık turşusu götürülür. Bunun iç tarafına vurulur. Kalır levencin içini doldurmağa. Kaşkaldağı levenci ilemek için yeni eyni formada bizim bu levenciye giden adviyatlar ona da gelir. Alavası bu olacak ki sadece olarak ona darsın biz alava edeceğiz. Sonra kuşun petekenesi yani levencin dağılması. Buna su alava olur. Koyulur tendirin içine. İndi hazır elədiyimiz yemək çəki balıqdan yay ləvəngin hazır eləyərik. Onun tərkibi olacaq cəfəridir, baş soğandır, şirin biberdir, bir də pomidor. Sonra bunlara duz, istiyot, alça giləsi və bir də nardan əlavə olunur. Balığı da eyni formada düzləyirik, istiyot və palçıq turşusu götürülür, bunun iç tərəfinə vurulur. Plovun hazırlama usulunu bir dəqiqə mən sizə göstərəcəyəm. Boş qazana lavaşları səririk. Əvvəl yağlayırıq. Süzülmüş düyü tökülür. Qaysı, şabalıd, sürən üstünə ət əlavə olunur. Təkrar yenə də düyü tökülür. Lavaş bükülür. Bu 2 saat ərzində təndirdə bişirilir.